Sonda isə bir idman xəbərini təqdim edirik. Belə ki, Mingəçevir Kür Olimpiya İdman Tədris Mərkəzinin idman zalında əməkdar məşqçi Givi Camiyaşvilinin xatirəsinə həsr olunan cüdo üzrə şəhər birinciliyi start götürüb. Ənənəvi olaraq 6 ildir keçirilən yarışda 13 rayon və şəhərdən 150-yə yaxın tatami ustası qüvvəsini sınayır. 2 yaş qrupu üzrə baş tutan yarışlar 2 gün davam edəcək. Uşaq və yeniyetmələr arasında baş tutan birincilikdə fərqlənən cüdoçular medal və diplom larla təltif olunacaqlar. Yarışın keçirilməsində məqsəd Mingəçevirin cüdosunu inkişaf elətdirmək. Əməkdar məşqçi Camiyaşvili Georgi Georgiçi bu yeniyetmə idmançılara tanıtmaq yarışın məqsədi budur. Bu yarışlar bizim gələcəkdə Avropa dünya çempionatlarında, Avropa kuboklarında, Avropa oyunlarında nəticə verəcək idmançılar çıxacaq bu yarışlardan. Çünki belə bir yarışlardan bizim idmançılar inkişaf etməyə başlayır.